Salam, hər vaxtınız xeyir olsun. Korinflərə 2-ci məktub, 9-cu fəsil, 14-cü bənd. Allahın sizə bəxş etdiyi hədsiz lütfə görə hər birinizin həsrətini çəkərək sizin üçün dua edirlər. Hədsiz lütf. Bugün istəyirəm biraz bu söz haqda düşünək. Hədsiz. Amma Azərbaycan dilində yox, toxunaq orijinala. Hyperbola sözü burada hədsiz kimi tərcümə olunub. Qədim Yunan dilində hyperbola o deməkdir ki, nə qədər lazım olursa olsun, daha çox var. Məsəl üçün, əgər 5 lazımdırsa, məndə 10 var. Əgər 10 lazımdırsa, məndə 20 var. Və hər zaman lazım olandan daha çox var. Hyperbola. Bizim üçün hədsiz lütf var. Lazım olandan daha artıq lütf var. Dünən biz həyat yoldaşımla düşünürdük. Maşında olan təhlükəsizlik yastıqları haqda, yəni hava yastıqları haqda. İnsanlar çox gözəl maşın dizaynı yaradırlar, çəkirlər, dəmiri fikirləşirlər, çox komfortlu maşın yaradırlar. Ancaq eləcə də ora hava yastığını qoyurlar ki, birdən avariya olsa insana bu zərər verməsin. Maşın yaradanlar maşını elə fikirləşmirlər ki, o dəysin. Ancaq orada hyperbola var. Hər ehtimala qarşı lazım olandan daha çox təminat var. Rəb hər zaman bizlə belə eləyir. Rəb hər vəziyyətdə bizə bu cür yanaşır. Yehyanın 1-ci məktubu, 2-ci fəsil, 1-ci bənd. Övladlarım, bunları sizə yazıram ki, günah etməyəsiniz. Əgər kimsə günah etsə belə, atanın huzurunda vəsadətçimiz var. O, salih olan İsa Məsihdir. Bunu sizə yazıram ki, günah etməyəsiniz. Amma hətta əgər nəsə düzgün getməsə belə, hava yastıqları var. Daha çox var, daha böyük təminat var. Hyperbola var. Bundan da daha böyük təminat var. Gəlin bugün düşünək bu haqda. Mən nəyə bilərəm öz həyatımda ki, Rəbbin örtmək qabiliyyəti, bağışlama qabiliyyəti çatmasın. Elə bir şey yoxdur. Rəbbin hər zaman daha böyük təminatı var. Daha böyük lütfü var ki, bunu örtsün və nəinki iz saxlamasın. Lazım olandan daha çox örtü ilə örtsün bunu. Bir nəfər mənə bir dəfə bir sual verib. O deyir, Samir, düşünmüsən bu haqda ki, mənim sənlə münasibətlərdə səhv üçün haqq varmı, yoxsa yox? Yəni, əgər mən səhv eləsəm, sən məndən inciyəcəksən, bizim aramız pozulacaq və yaxud sən bunu mənim üzümə vuracaqsan, yoxsa necə? Və mən başladım düşünməyə bu haqda. Bu ilə bax, bu sözlərdir. Hyperbola sözü. Ki, mən hazıram ki, bu insan hətta səhv eləyə bilər, nəsə düzgün getməyə bilər. Amma mən əvvəlcədən özümü hazır eləyirəm ki, mən örtəcəm, mən bağışlayacam. Nə qədər lazımdır, hətta ondan çox. Bəli, yer var. Bəli, biz hazırıq səhvləri bağışlamağa. Bəli, biz hazırıq örtməyə. Və bu Rəbbin xasiyyətidir. Biz əlbəttə ki, bunu Rəbdən qəbul edirik, Rəbdən örgənirik. Ancaq bu münasibət ki, mən özümü hazır eləmək istəyirəm. Münasibətlərdə, ailə münasibətlərdə, kilsə münasibətlərində,
Harda olursa olsun, ama ben düşünürüm bugün bu söz haqda ki, insanların mənə qarşı səhv eləməkləri üçün yer var. Və bax, o yer lütf yeridir. Onlar səhv eləyirlər, ama mən özümü hazır eləyirəm ki, üzlərinə vurmayım, ki bağışlayayım, ki örtüm. Bir başka sözlərlə desək, mənim gözüm alır ki, onlar səhv eləyəcəklər. Çünki Rəbbin gözü alıb. Bir dəfə Pastor Love demişdi. Allahın bağışlamaq üçün hazırlığı bizim günah etmək üçün hazırlığımızdan daha böyükdür. Yəni ki, mən heç o qədər günah etməyə hazır deyiləm, nə dərəcədə Rəbb bağışlamağa hazırdır. Gəlin sadəcə düşünək, nə boyda bu bizim üçün lütfdür Rəbb tərəfdən. Beləcə də biz bu lütfü insanlara göstərə bilərik.